Hayatım. 4. Sınıf Mantık Beyin Gimnastikası Kitabı Sayfa 21 Sual 11 Uşaklar, bu sualımız cedveller bölmesine aittir. Görürük ki iki cedvelimiz var. Birinci cedvelimizde şekil gösterilmiştir. Biz bu şeklin yerinde hansı əməlin olduğunu tapmalıyıq. Bu şəklə vurma əməli kimi baxsaq, görürük 8 vur 6 48 7 vur 7 49 Deməli, doğrudan da bu şəklin yerində vurma əməli olmalıdır. İkinci şəklimizə baxırıq. İkinci şəklimizin yerində bölmə əməli olmalıdır. İndi baxaq. 72 böl 8, 9. 36 böl 9, 4. Deməli, doğrudan da ikinci şəklimizin yerində bölmə əməli olmalıdır. İndi isə biz tapdığımız bu əməlləri aşağıdakı verilmiş əməldə fiqurların yerinə qoyuruq və sualımızı tapırıq. Misalımız bu şəkildə olacaq. 216 böl, çünki bu şəklin yerində bölmə əməlidir. Böl, mötərizə 2, vur 3. Çünki digər şəklimiz vurma əməlini ifadə edirdi, bərabərdir. Əvvəlcə mötərizənin içərisində həll edirik. 216 böl, 2 vur 3, 6 edir. 216 böl 6. İndi bu bölmə əməlini yerinə yetirək. 216 böl 6. 21-i 6-ya böldükdə 3. 3 vur 6, 18. 11 çıx 8, bərabərdir 3. 6-nı gətiririk. 36 böl 6, 6 edir. 6 vur 6, 36. Deməli, cavab 36 edir. Bərabərdir 36. Sualın yerində 36 ədəd olmalıdır. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.